Sən 100 minlə ki qət edirsən məsafəni Allaha qovuşmaq üçün, bir də var o qəlbindən çıxan bir dənə Subhanallahla. Hansı səni tez qovuşduracaq? Hədis deyir o bir dənə qəlbindən çıxan, o bir dənə Subhanallah ki var, qəlbindən çıxa bilsə, o səni 100 min nə qədər aparacaqdı Subhanallah bir məntəqəyə çatdıracaqdı, o bir dənə daha tez çatdırdı səni. Ona görə bizə deyiblər çoxlu zikir eləyin də. Çox deyin Subhanallah, Subhanallah, Subhanallah. Heç olmasa o çoxdan biri tutsun qəlbindən. Biri düşsün nöqtəyə. Bir dənəsi düşdü bəsində, həyatın dəyişildi. Biri qəlbi və düşdü, oradan çıxdı meydana, o səni dəyişəcək. O sənə bəsdir, daha kifayətdir. Görsən, bəzi insanda bir dənə kəlmə ilə islah olub. Bir kəlmə tarixən eşidmişsiniz, Füzeylə İbni Əyyaz, Füzeylə Əyyaz. Oğrunun biriydi, karvan kesirdi, insanlara zülüm eləyirdi, insanlara haqsızlıq eləyirdi, min cür bəla. İnsanlar bunun əlindən dad çəkirdi. Bir dənə heç bir dəfə diyandı, bir həyətə girmək istəyirdi, nəsə də oradan oğurluq eləsin, yoxsa nəsə işi var idi. Bir dənə kəlmə eşitdi, o da Allahın kəlməsi idi, vaxtı çatmayıb qəlbimiz Allaha tərəf yönəlsin. Hələ vaxtı gəlib çatmayıb. Bunu eşidən kimi Füzeyl diyandı. Sanki tutdu. Dedi, yox, vaxtı çatıb. Düşdü aşağı. Füzeyl o cür nə şəxsiyyət, cinayətkar dövrün arifinə çevrilir. Bir kəlmə. Düşdü də. Bir dənə hədis deyim sizə. Təsdiqliyə də İmam Sadıqdəndir. Buyurur, Əl-qəstu iləllah ta'ala bil qulub əbləğ minəl-qəstu iləyhi bil bədən. Əzalarınızla ibadət edirsiniz, onun vasitəsilə Allaha qovuşursunuz. Bir də ruhunuzla, qəlbinizlə ibadət edirsiniz. Yəni, həm zahirdə ibadət edirsiniz, həm qəlbinizlə ibadət edirsiniz. Onunla da qeyb Allaha qovuşursunuz. Amma bu ikinci variant, qəlb variantı daha tez çatdırır. Bir var bir məsafəni piyada gersən, ikinci atınan gersən, üç maşın, dörd təyyarə. Qəlblə dediyin Subhanallah sanki bir təyyarə ilə bir dənə yolu qət edirsən. Amma birinci variant piyada gedirsən. Geyb yoxdur, deyin Subhanallahları. Ona görə deyin ki, axır biri qəlbizə düşəcək. Narahat olmayın. Bax, qəlb bu qədər mühümdür. Mən ona görə diyandım qəlbin üstündə. Dua qəlbsiz mümkün deyil. Qəlbimizi gələ islah eləyək. Dedim sizə, qəlb ölür, dirilir. Diri qəlb, ölü qəlb. İki dənə nümunəsi var. Ölü qəlblə diri qəlbin fərqi var. Əlbəttə fərqi var. İzah verim sizə qısa. İnsan dünyaya gəlir, bir məqsədə tərəf hərəkət eləmək istəyir. O məqsəd Allahdır. Çünki Allahdan gəlib, Allaha qayıtmaq istəyir. Və onu Allaha qovuşduran yol dindir. Din gəlir, yolu göstərir. Din gəlib, yolu göstərməklə yanaşı. Allah sənin qəlbində elə bir cazibə yaradıb ki, dinin gətirdiyi sözləri sənin qəlbin cəzb edir, qəlbin çəkir, qəlbin xoşu gəlir dinin gətirdiyi sözlərindən. Allahın gətirdiyi din və qəlb bir-birini tamamlayır. Sən dinin qayda qanunların nəinki acığın gələ-gələ hərəkət edirsən, sevə-sevə hərəkət edirsən. Sual çıxıb az sözdən, bəzilərimi sağa sevmirik, bilirəm, səbirli olun. Allah həm din göndərib yolu getmək üçün, həm qəlbi tənzimləyib o yolu getmək üçün. Qəlbinlə din bir digərini tamamlayır, qəlbində o dinin sözlərinə qarşı bir cazibə var. Necə maqnit dəmiri çəkir, dəmiri qoysan çəkir, daşı qoysan çəkməz, dəmiri çəkir. Qəlbimiz də elədir, ilahi sözləri, Allahın buyurduqlarını, pak sözləri qəlbimiz çəkir, xoşu gəlir. Allah belə yaradıb. Allah elə bir suyu yaradıb, susuzluğu yaradıb. Sən suyu içəndə, suzuyanda acığın gələ-gələ içirsən, ləzzət alırsan yoxsa? İndi oruçsuz düzdür. Adam axşam vaxtı suzuyur. Adam xoşu gəlir də bundan. Nəyə ki, deyiblər iftarda su ilə açqına, məcbur gəldim, iftarı su ilə açdım. Xeyr, adam xoşu gəlir, su da içmək də istəyirsən. Həm susuzluğu yaradıb Allah səni üçün bir neymət, Həm suyu yaradıb sənin üçün, bu da bir neymət.
Hara baksan neymətdir də. Suyu yaratsaydı, susuzluğu yaratmasaydı suyu neynirdin sən, Məhəmməz kardeşim? Susuzluğu yaratsaydı, suyu yaratmasaydı, onda neynəyəcəydin mənim kardeşim, ha? Onda lap, heç nə. Allah ikisini də yaradıb. Qəlbin sanki maqnit kimidir, pak kəlmələri çəkir, amma maqnitin bir dənə xüsusiyyəti var, onu torpaqla örtdün üstünü, dəmiri çəkməz. Düzdür. Bəzi vaxtlar öldürürük. Qəlbi, torpağı qazırıq, qəlbi bastırırıq, torpağı tökürük üstünə. Öldü qəlb, ölü. Pak kəlmələri çəkmir. Aya deyim, qad əfləhə mən zəqqaha və qad xabə mən dəssaha. O insanlar ki, qəlbin üstün təmizlədilər tozu torpağı, onlar nicat tapdılar. Və qad xabə mən dəssaha. O kəslər ki, qəlbin üstün torpağına sanki örtdülər, bastırdılar, onlar məhv oldular, getdilər. Qəlb bu cürnət. Qəlb özü istəyir, meyli var bu dinə qarşı. Amma mən torpağla örtürəm, qəlb olur, ölü qəlb. Ölü qəlb olandan sonra nə olur? Daha ölü qəlb haqq yolda getmək istəmir. Ölü qəlb haqq sözü eşitmək istəmir. Və ölü qəlb heç haqq sözü eşitmir. Mənası bu. Qısa. Neçə gün danışıram, ölü qəlb, diri qəlb. Amma diri qəlb belə deyil. Diri qəlb haqq sözü eşitmək istəyir və hərəkət eləmək istəyir. Və qəlbi nə öldürər, nə dirildər. Dünənki gün, dedim amilləri, nələr qəlb öldürür. Bugün sizə başqa şey deyirəm. Qəlbi nə dirildir? Yenə əməli mövzulardır. Hədislərlə qabağıza qoyuram. Baxın, nə gözəl hədislərdə bizə deyirlər. Qəlbi nə dirildir? Qəlbi dirildən amillərdən biri moizədir. Moizə qəlbi dirildir. Moizənin iki xüsusiyyəti var, bir ölmüş qəlbi dirildir, bir də ki, diri qəlbi diri saxlayır. İki xüsusiyyət var. Əl-Əleyhisselam Sıffeyn müharibəsindən sonra oğlu İmam Həsənə vəsiyyət yazır, onun timsalında sanki bizə vəsiyyət yazır. Vəsiyyət budur. Əhyi qalbəkə bilməuizəti, moizə ilə qəlbivi dirildi. Bu məsumun sözüdür. Moizə qəlbi diri saxlayar. Nəhl surəsi 125-ci ayəni oxuyar şu sevdə. Peyğəmbər, Udu'u ilə səbili Rabbik bil hikməti vəl moizətil həsənə. Peyğəmbər, insanları haqq yola dəvət ilə. Nəylə? Dəlillə, sübutla. Kimləri? Onların ki, bilgisi yoxdur, məlumatı yoxdur, səndən dəlil istəyir, sübut istəyir, beyinləri qida istəyir, onlara dəlil ver, sübut ver, onlar dəlillə, sübutla qəbul edəsinlər. Bil hikməti. Arxasıca nə buyurur? Və bilmo izətil həsənə. Peyğəmbər, bəzi insanların beyni dolub dəlillə, amma qəlbi ölüb. Onların ölü qəlbini bilmo izətil həsənə. Dirilt, dirilt. Moizə ilə onları. Sən moizə eləsən, onların qəlbləri dirilər. Bu da ayə. Arxası da var ayənin. Üçüncü qrup insanlar kimdir? Üçüncü qrup insanlar budur ki, mübahisəni sevirlər. Arxası ilə də buyurur, Allah bu ayədə və cadilhum billəti hiyə əhsən. Onlar ki, mübahisədən xoşu gəlir. Onların da gözəl mübahisə ilə. Onlar bir söz desin, sən bir söz deyir. Onlar bir söz desin, izah ver, eybi yoxdur. Bu ayədir. İnsana Allah qəlbini dirildir moizə ilə. Və moizə insana diriliyi bəxş edir. İnsana ayağı qaldırır. Bu birinci. İkinci məsələ. Qəlbi nə dirildir? Qəlbi dirildən amillərdən biri fəzilətli insanlarla oturdur eləmək. Mənəviyyatlı insanlarla oturundur. Qəlbimiz diriləcək. Hədisin deyirəm sizə, ələleyhissalamdan, məaşiratu zəvil fəzail həyatul qulub. Pak insanlarla oturmaq insanın qəlbini diriləcək. Mən bunu təcrübədən deyirəm sizə, tələbəçilik dönəmindəki adamın yanında olasınan, görürdüm bəzi vaxtlardan ürəyi sıxılır, dələ indin özündə də, o mənəviyyatlı insanlarla inanın ki, gəlirdim, otururdum,
Adam onlarla oturanda doğrudan hiss edirsən ki, ruhun elə bil ayılır. Bu təcrübə deyən, yəni bu inanın ki, sözü qoyağın ki, adam bunların özü dadmışsınız yəni bunları. Özü görmüşsünüz. Mənəviyyatlı insana oturanda ruhun nə olur? Ruhun görsən, ha, ayılır. Nə qədər olub ki, məsələn, İmam Həsənə biri gəldi, İmam Həsənin mövlud günü idi bu həftələrdə. İmam Həsənə biri gəldi, o qədər təhqir elədi, təhqir elədi, atasını təhqir elədi, əldə silamı, özünü təhqir elədi. İmam Həsən qulaq astı, qulaq astı, qutardı. Qutarandan sonra baxdı ona, dedi, desən, qəribsən ha burada. Dedi, bəli. Dedi ki, gedə evdə. Xutbu nə danışır? Susursan su verim, açsan yemək verim. 2-3 kəlmə. 2-3 kəlməyə o şəxs baxdı İmam Həsənə, dedi, bağışla məni, səni çox istəyirəm. Bu ölmüş qəlbincə dirildi. Baxa, bir dəqiqə keçmədi. Təkcə sözlər dirildi. İmam Həsənə nəfəsi dirildi. Pakdı İmam Həsən dirildir. Paklıq insana paklığı verir. Pak adamla oturduğun o insana mənəviyyatı bəxş edir. Ona görə... Məsciddə oturub xutbəyə qulaq asmaqla, maşında gedə-gedə qulaq asmağın fərqi çoxdur. Siz burada pak insanlarla oturursunuz, durursunuz və xüsusilə də insan məsciddə daxilində bir mənəvi abu-havası olur. Bunun sizə müsbət təsiri var bir-birinizə. Bunun əldən verməyin belə dəyərləri. Moizədə qulaq asmaq, oturub qulaq asmağın elə bir təsiri var ki, sonradan qulaq asmağını onu almayacaqsınız. Bunu qətiyyətlə deyirəm sizə. İkinci xüsusiyyət nə oldu? Moizə. Daha doğrusu pak insandan oturup durmaq. Üçüncü və axırıncı. Üçüncü o da təfəkkür. Düşünmək. Düşünmək insanın qəlbini diriləcək. İmam Həsən Əleyhisselam buyurur, Əleykum bil fikri. Sizə tövsiyə edirəm. Gedin təfəkkür edin. Fə innəhu həyatu qəlbil bəsir. O, bəsirətli insanların qəlbinin həyatıdır. Və məfatihul hikmə. Hikmət açarıdır. Təfəkkür. Düşünmək. İnsan təfəkkür eləyəndə qəlbi dirildir. Çox maraqlı mövzudur. Təfəkkür prosesi necə baş verir? Düşünmək necə olur? Mən bunu danışmamışam, elə bilirəm, bugün necə sizə. Proses necə baş verir təfəkkürdə? Mən bunu bir vaxtlar ayırıram, Ramazan söhbətlərində eləməyəcəm, indən deyirəm sizə. Başqa cümlələrdə vaxt edeyim, inşallah bunu danışacağım sizə ki, bu proses necə baş verir? Yəni təfəkkür necə olur ümumiyyətdə? Amma indi müəyyən qədər ki, bilirsiniz, gedin təfəkkür eləyin. O dirildir. Üç dənə amil dedim bugün sizə. Moizə, gözəl pak insanlarla oturdur eləmək, təfəkkür. Ölü qəlbi dirildir. Diri qəlbi diri saxlayır. Allah bizim qəlbimizə diriliyi bəxş eləsin inşallah. Allahümmə inna nəsəlükə və nəd'uq bismikəl əzizil əzəm əl-əcəllil əkrəm. Allah sənə and verirəm izzəti və cəlalı və kərəmi və rəhməti və mərhəməti və məhəbbəti və bu əllər ki, sənin dərgahıva qaldırmışıq. İlk əvvəl duamız budur. İmam-ı zamanımızı salamat elə. Amin. İlahi, o ağanın zuhurun təcil eləm. Amin. Allah bizi o ağa ilə məhşur eləm. Amin. Allah bağışlamamış bizi məsciddən çıxartma. Amin. Allah riyadan, ücübdən, təkəbbürlükdən bizləri uzaq elə. Amin. Allah İslam dini və xidmət eləməyi bizlərə nəsib elə. Amin. Allah bizi biri digərimizə qarşı mehriban qərar ver. Amin. Allah bizi biri digərimizin qədrin bilənlərdən qərar ver. Amin. Allah məscidimizi tezliyilə bərpa elə. Amin. Allah məscidimizin müşkünün tezliyilə həll elə. Allah Hüseyniyədə iləşən ana bacılarımız və onların timsalında olan bütün müsəlman ana bacılarımızı xanım Zəhra, xanım Xədicə, xanım Zeynəblə məşhur elə. Allah onların qəlblərinin dərinliyində olan duaları onlardan qəbul elə. Allah onlar ki, bizə xəbər göndəriblər, dua istəyiblər, onların dualarını onlardan qəbul elə. Cənnəti bizə halal elə. Cəhənnəmi bizə haram elə. Xəstələrimizə tezliklə şifayı acil inayət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Allah ailə müşkül olanların müşküllərin tezliklə həll elə. Borcu olanların borcların verməyi də onlara yardımcı ol. Evi olmayanlara ev nəsib elə. Allah işsiz qardaşlarımıza iş nəsib elə. Allah sıxıntıda olan möminlərimizə İmam Musey Kazım hürmətinə, özlərinə, fərəc, ailələrinə səbir bəxş elə. Allah vətənin keşiyində olan əsgərlərimizi hifz elə. Allah bayrağımızı həmişə uca qərar ver. Bu millətin düşmənlərin məhv nabud elə. Allah işğal olunmuş torpaqlar və Qarabağımızı tezliklə azad elə. Peyğəmbər və əhl-i beytinə salavat zikr elə. Allah.